30 Mart tarixinə dək son fürsət, büdcəyə qənaət. 6 ədədli 105 ml lab armudu stəkan dəsti 4 manat 59 qəpiyə deyil, cəmi 1 manat 39 qəpiyə. Qadın və kişi üçün tərli çəşidləri 3 manat 99 qəpiyə deyil, cəmi 2 manata. Simbol çaydan dəsti 79 manata deyil, cəmi 39 manat 50 qəpiyə. Bu və bu kimi yüzlərlə məişət, mətbəx, tekstil və elektronika məhsullarını 70% ədək güzəşlə əldə edir.